Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 33 sayılı Xətai 1-ci seçki dairəsindən deputatlığa namizəd Fuad Abbasovun müraciətinə baxılıb. Məsələ ilə bağlı MSK üzvü İlkin Şahbazov məlumat verib deyib ki, 21 seçki məntəqəsi üzrə pozuntular aşkar edilib, ümumilikdə məntəqələrin sayı 40-dır. İclasda həmin dairənin 21 seçki məntəqəsi üzrə səs vermənin nəticələrinin etibarsız hesab edilməsi məsələsi müzakirəyə çıxarılıb və qəbul edilib. Beləliklə, həmin dairə üzrə deputat seçilmiş Hüseyin Bala Mirələməvin nəticələri ləğv edilib.